Yeni ile pozitif girey. Ferda abinin təqdimatında ilin son möhteşem tək çənə adlı stand-up şovusuna tələsin. Biletleri şəhərin kassalarından, online olarak isə iTicket.az saytından əldə edə bilərsiniz. Bu məlik hansı məlik? Bizim əskər Hüseynovdur. Bəli, canamayın. Möhkəm ol əskər, sevdiyin qızı başqasına verirlər. Məlikin sevgilisi budur da. Hadi səsifi çıxartma, indi səni qaçırdacaq. Arvat paltarı giyinirsən, girirsən bulanın arasına. Gerek mənsə elə məşk keçəm ki, erin də ruhu şad olsun. Və sizdə kişi var? Ağzımın qaşığını ver! Sən ona sözlənə mənim əmin qızda anladı mısın? Ana, mən kesirdən anadan olan adamım, ana! Mən bu dünyaya gələndə birinci bıçaq görmüşəm, sonra anamı. Yox, yaxşı ver. Elə görməzsiz deyil, ağa. Bax, şüdür, oyun. Ağla, o nə də aparırsınız? Ala, elinle danışmalı mənim. Ala, deyirəm, davay getdi ye. Ay, sağ ol, əlisiz. Ay, tanı qaçırdım, lan, ay, tanı qaçırdım. Ay, ten, ay, ten. Bu kız tezə kişi sürür maşını, sür, görməsin bizi. Siparişimiz qarabalara. Kimisiniz onunla kimitən təqdirdir. Özümüzü günahlayırıq, kız qaçırdıqlar. Hala deysən dey, bir de o bentliyə deymə. Şükür, şükür, şükür. Az getdi yetimgesinə dəydi. Min şükür, min şükür. Abi, təni qaçırtmışıq. Haradadır? Qızı qaçırtmışsınız, heç olmasa deyin kisədən çıxardaqda. Lıtıq, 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 lıtıq. Qız qaçırtma 3 20 dekabrdan kinoteatrlarda. Sən nə oynayırsan ala? Yəni dilinlə. Bəlkə elə bilirsən, sənə zarafat eləyirəm, hə? Sən bunu ciddi deyə bilməzsən. Mən bunu tamamilə ciddi deyirəm. Əgər mənim zənglərimə cavab verməsən, məndən qaçmağa çalışsan, özümü bilməməsliyə vursan, bir ki, hamısını bir-bir ofa eləyəcəm. Onda baxarıq, necə olacaq. Biz ikimiz de elədiyimizdən çox peşmanıq. Bu söhbəti şirdirməyə ehtiyac yoxdur. Peşman olmağımız heç nəyi dəyişmir. Biz ikimiz de elədiyimiz səhvin arxasında birlikdə dayanmalıyıq. Aydındır sənə. Dayana bilməriyə axı, mənim iki uşağım var. Sənin iki uşağın var deyə elə bilirsən ki, məni bədbaxt eləyib qıraqda qoya bilərsən, hə? Necə iki uşağın varsa, eləcə də bundan sonra mən varam. Aydın da sənə. Qızım burada nə iş? Baxıram ki, sənin kimi bir qadın əslində xoşbəxt olmağa layiqdir. Amma
qədrini bilmədilər. Əslində günah Nadirdə yox, məndədir. Gərək insan özü-özünə dəyər versin ki, ətrafdakılar da onun qədrini bilsinlər, dəyərini bilsinlər. Amma mən Nadirə həmişə əziz tutdum, dəyərli bildim. Amma o mənə əzdi. Görünür, dəyməzmiş. Deyməyə. Bir gün sənin də qabağıva qədrini bilən, dəyərini verən bir adam çıxır. Onda hər şey yaxşı olur. İnşallah. Ah, bir də mənə iş demişdiniz. Nə iş barədə danışmaq istəyirdiniz? Hə, iş. Açığı, nəsə bir iş görmək istəyirəm. Amma heç özüm də bilmirəm ki, nə iş. Yəni, işi özünüz bilmirsinizsə, mən hardan bilim? Bəlkə işin adını sən qoyasın, hə? Mən. Yəni, bir iş olsun, mən pul qoyum, sən o işin üstündə ol, şərik işləyək də. Nə deyirsən? Əslində çox ciddi təklifdir. Həm də yaxşıdır. Amma mən istəmirəm. Fikirləşmədən qərar verim. Fikirləş. Hə? Fikirləş. Nə vaxt bir qərara gəlsən, deyərsən. Yaxşı. Necəni, mən sənin qızın deyirəm. O nə deməkdir? Nəsimi əminin ciyər axşamından. Alqışlayın, ən cavun, sürprizimiz gəlsin! Universitetə hazırlaşanın əlində telefon yox, kitab olmalıdır. Baş üstü, müəllimə. Sən dediyin kitabları tapmışam, ha? Tapmaq yox, testləri eləmək lazım idi. De görüm, dünənki danışdığım mövzunu oxumsan. Hə, oxumsan. Götür testləri elə. Yaxşı, müəllimə. Ülkər, müəllimə, bir zəhmət bu mövzuda kömək edə bilərsiniz mənə? Yox. Niyə yox? Gözdə 2 dəqiqəyə gəlirəm. Yaxşı. Şəfiqənin oğlusan? Nazimin oğluyum. Əgər necə sən soruşacaqsınızsa, yəqin ki, dayımın elədiklərindən xəbəriniz var. Mən o işlərə qarışmıram. Anana salındı. Qızlar, təsəvvür edin, mənə o qədər çox qıskanır ki, nəfəs almağa belə qoymur. Mənimki də elədir. Gələ, hər adım ona açot verəm. Amma onun qıskanmağı mənim xoşuma gəlir. Qıskanmağı nə yaxşıdır ki? Necə yəni, sevgisindən əmin oluram. O nə deməkdir? Yəni, əgər qıskanırsa, deməli, məni sevir. Qıskanmırsa, deməli, məni sevmir. Deməli, mən ki, məni sevir də.
dünyada ən böyük xoşbəxtlikdir ki, səni özünə görə sevirlər. Fidan, sən niyə sakit qalmışsan? Sənin sevgilin necədir? Fidan kimi gözəl qısqanmamaq olar. Bizdə heç qısqancılıq olmayıb. Onda yəqin o səni sevmir. Yəni, sənə qarşı fikri ciddi deyil də? Yox, o məni çox istəyir. Həm hər adam eyni olmur ki, hərə bir xarakterdə olur. Mən nəsə onun sevgisinə şübhə elədim. Məncə, sən onu yoxla. Məncə də. Yox, nə yoxlamaq? Nədir, sevmədiyini öyrənməkdən qorxursan? Məncə, sən onu yoxlamalısan. Deyirəm, yaxşı, günay sözümüzə baxdı, getdi xınaya. Əsas odur ki, o Feylə ilə barışdılar. İnşallah bugün evə gələr. İnşallah. Şəfəqə, çay soyuqdur, inəsən. Soyuqdur. Təzəliyərəm sənin üçün. Dünən o qızın nə işi var da burada? Hansı qız? Özünü bilməməzliyə vurma. O aktrisan deyirəm. Onun kişi məclisində nə işi var? Elə bilib ki, xın ayaqda buradadır. Səhvən gəlmişdi. Yol ailə. Hə, gələrəm, danışarıq. Yaxış. Yaxış. Məndən qaçsan, məni tək qoysan, bil ki, o filə hər şeyi biləcək. Nalə nə deyirdi? Nəsə danışmaq istəyirdin mənimlə. Ofelə, o qız dünən xınayaqdaya gəlmişdi, o Nalə. Yox, Nazim, mən gəlmədim. Xına aparıcısı kimi bir başqa qadını göndərdi. Özünün nəsə işi çıxdı, gələ bilmədi. Necə ki, niyə soruşursunuz? O, bura ciyər axşamına gəlmişdi. Ofelə sizi axtarır da, elə bilib xına buradadır, ona görə gəlmişdi. Hə, səhvən gəlmişdi. Boy, heç gözümə inanmıram. Elçinin əlində kitab var. Pis xəbər deyil axı qulağına çatsın. Görəsə, yaxşı xəbər sənin qulağına çatır axı. Nə xəbər, hə? Universitetə hazırlaşıram. Çox gözəl. Oxu, bala, oxu. Bax, bilik yığsan, var dövlət yığmaqdan min dəfə yaxşıdır. Ən qiymətli daşqaşı salıb itirə bilərsən. Amma ən adi biliyi itirə bilməzsən. Həmin biliklə o qədər var dövlət yığa bilərsən ki, Biliyi olan adamın üzünə bütün qapılar açıqdır. Deyirəm, bəlkə sənə müəllim tutaq. Yo, yo, müəllim məsəsində deyilmişəm. Kursa yazılmışam axı. Halal olsun mənim balama. Bizim vaxtımızda kurs zadı yox idi. Amma indi, maşallah, təhsil almaq üçün bütün şərait var. Maşallah, maşallah. Maşallah den ana. Maşallah. Göz dəyməsin. Göz dəyməsin. Tut, tut, tut. Sənə deməmişəm, mənim evimə gəlmə. Gəlməyə məcbur eləmə, gəlməyəm. Buna bax, pulunu da aldım. Çıx, geri get də, gəlmə mənim qapıma. Oğru elə bağırdı, doğrudun bağır yarıldı. Nə qabaqda gəlmiş deyilirsən sən? Nə deyirsən, nə danışsan sən? Zəminə, nənə pul verib sonra evimdən oğurladırsan.
Mən buza doğratdırmamışam. Bu haradan çıxdı? Məlik elək gəlmə. Səndən başqa heç kim bilmirdi məndə pul var. Ya o pulları mənə verirsən, iki qatına. Ya da ülkədə hər şey biləcək. Mən o pulları sənə susmağın üçün vermişim. Dəliz adam mən onları oğratdırım. Ha, məndən mən səndən hər şey gözləyirəm, ey. Mən hardan bilirsən pulları hara qoymuşsan, hara aparmışsan? Mənim onlardan nə xəbərim var? Sabah görüşürüz. Kişilə gəldilər, yiyib içib çıxıb getdilər. Amma bizim xınamız çox maraqlı keçdi. Rəqs olmayan yerdə nə eləncə? Fidan, gələk gələydin. Gözüm yolda qaldı. Evdəkilərə yalan danışa bilmədim. Qaynanan saymıyordu, onu görə gəlməyirdi. İlkin yadında saxla. Qız evi ölüncə, oğlan evi alınca. Sağ ol, sapıra. Səndən əla qaynana olacaq. Bəs necə? Gəlin mənim süpürgəmdir. Harada qoysam, orada da oturacaq. Nə baxsan? Bizdə böyükçə hörmət var. Süpürgə deməli süpürgəm. Siz deyəsən, mənim gəlinimi tək görmüşsünüz. Sapıra. Deyəsən, sənin yadından çıxıb, sən də gəlin köçürsən. Deyirəm, bacılarıma sənə bir baldızlıq eləyərlər. Söhbət böyüdü, cavab. Nəsimi, birinci mən onu qızım kimi qəbul eləyirəm. Əgər mən ona qaynanalıq eləsəm, o da təbii mənim qayınana kimi davranacaq. O ki, qaldı bacılarla, ən daş adamı belə sevgi ilə yumuşatmaq olur. Bir də belə sözləri dünya görüşü zəif olan adamlar eləyir. Sən də Allaha şükür, mənim dünya görüşümə bələdsən də. Ay, sabırım, mən zarafat edirəm də. Tanımıram səni. Mən hələ bu haqda məqalələr də yazmışam. Nə bilim, gəlin səhər niyə tezdən yuxudan durmadı? Gəlin niyə qabları yumadı? Gəlin niyə yeməyə gec pişirdi? Bunlar hamısı bilirsiniz nədir? Qadınların qadınlara şiddəti. Qadına şiddətə yox deyirik. Mən də. Yox deyirik. Məncə, biz bu haqda danışdıq. Bu kitabı bağladıq, bir də səhif eləməyək. Düşürsən? Ebi, öbi, narahat olma. Apar, birazdan götürəcəm. Rəşid, istəyirsən sən Şükriyənin yanına qalx, hə? Niyə, oturmuşam da. Hə, əzizim, sənə bir sözüm var idi. İstəyirsən biz qalxaq o da. Bilirsən, əzizim, əslində yox, belə Rəşid qala bilər. Çünki necə olmasa da danışacağım məsələ, birbaşa üçümüzə aiddir. Üçümüzə aid nə məsələdir öyle?
Yaxşı, belə deyim onda. Eşitdiyimə görə Yusif müəllim sənə yeni piyes verib. Və aktor bölgülərini sənə buraxıb, düzdür? Mən də səndən başqa... İstəyəcəyim başqa adam yoxdur, əzizim. Olarmı ki, sən mənə sevgi obrazı verməyəsən orada? Yaxşı, açıq deyəcəm. Əslində, sevgilimlə bəzi problemlərimiz var. Çox qısqancdır. Mən də istəmirəm ki, münasibətlərimiz biraz da körransın. Yaxşı, narahat olma, vermərəm sənə oğlum. Çox sağ ol, bir tənəsən. Bilirsən, nə ağılıma gəldi? Elə mənə Rəşidlə rol verə bilərsən. Necə olmasa da Rəşid də tanıyır, sən də tanıyır. Hə? Əminəm ki, heç vaxt qısqanmaz. Düzdür, düzdür. Onda rolları elə-elə bölüşdürərəm, hə? Əl olar. Gedim sənə çay gətirim. Əl olar, çox sağ ol. Kim götürüb? Bu Məlik hansı Məlikdir? Bizim əsgər Hüseynovdur. Bəli, canamayın. Möhkəm ol, əsgər. Sevdiyin qızı başqasına verirlər. Məlikin sevgilisi budur da, ha? Hadi səsifi çıxartma, indi səni qaçırdacaq. Arvat paltarı giyinirsən, girirsən bulanın arasına. Gələk mən sənə elə məşk etsəm ki, ərin də ruhu şad olsun. Bəs sizdə kişi var? Ağzımın qaşığını ver! Sən ora soyuzdana mənim qızlarına demirsən. Ala, mən keysindən anadan olan adamım, ala! Mən bu dünyaya gələndə birinci bıçaq görmüşəm, sonra anamı. Yox, yaxşı. Elə görməzsiz diyor, ola. Baxışın, oyun. Ala, o nədə aparırsınız? Ala, əllə danışmalı mənə, ala. Ala, deyirəm, davay getdi, ye. Ay, sağ ol, əlisiz. Aytanı qaçırdım, ay, aytanı qaçırdım. Aytan, aytan. Qız, tezə kişi sürür maşını, sür, sür, görməsin bizi. Sipadişimiz qalanlar, kimisini zorla kimitən, özümüzə günahına yılın qız qaçırdım. Hara deysən dey, bir de o bentliyə deymə. Şükür, şükür sən, şükür. Az getdi yetimgesinə deydi. Min şükür, min şükür. Antəni qaçırtmışıq. Haradadır? Qızı qaçırtmışsınız, heç olmasa deyin kisədən çıxardaq da. Lıtıq, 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 lıtıq. Qız qaçırtma 3. 20 dekabrdan kino teatrlarda. Sən nə inirsən, ala? Yəni dinlə. Deməli, pulları sən götürmüşsən, dit qızı. Nə pul? Dəli olmuşsan sən? Ülkənin paltarları deyə gətirmişəm. Niyə inirsən? Fərməz! Gəl görəm, alıb pullar. Valla, pul görməmişəm. Valla, mənim pullan zatla xəbərim yoxdur. Yalan deyirsən, dit balası, dit. Hanı mənim pulları? Fərməz, görməmişəm. Hanı mənim pulları? Bırak məni, balamı! Görməmişəm pul. Nə olub? De qızına, de hansı puldan danışıram. De. Ana, nə olub? Qumarda utduğu pulu deyir. Evdən yoxa çıxıb, elə bilir ki, mən götürmüşəm. Səni axırıncı dəfə xəbərdarlıq eləyirəm. Mən gələnə qədər pullar yerində olmasa, özünüz ölmüş bilin.
Ana, pulları sən götürmüsən? Yox, ay qızım. Gəl gedək içəri, mən Zəminə xanıma deyərəm, maaşımı tez verər. Apara verərsən atama. Yox, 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 lazım deyil. Gəl gedək, həm də Zəminə xanımdan tanış olarsan. Çox sağ ol, əzizim, çox sağ ol. Balaca bir məclis oldu, ona görə bir gün yığışıb qeyd eləyərik, mütləq. Sağ ol. Uf. Bu İnstagramda nağıq şəkilləri paylaşdım da. Görən görən incir. Əmimin ciyər axşamından. Ofeliya deməyib, sənə axırıncı şansı verdim. Maaşımız otursun, uşaqlara qurtqa alaq. Bir də uşaqları çəkab müayənəsinə aparmaq lazımdır, ürəyimiz biraz rahat olsun. Mütləq eləmək lazımdır bunu. Yaxşı edətdirərik. Özümüzə də pul ayırarıq. Nə istəyirsən ki? Ofeliya. Gəl uşaqları anamın yanında qoyaq, bir-iki günlük gedə özümüzün dincələk. Ancaq ikimiz. Məşid dayı, bilmirsən pulları hara xərcləyəsən, boş-boş yerlərə xərcləyirsən pulu bu. Boş-boş yerlərin yoluruq. Dincəlməyə gedirik daha. Dinəm, hələli elə burada evdə dincələk, uşaqların yanında. Uşaqlarla bir yerdə, həm də ki, borcumuz var, yadından çıxıb əsənin. Onu qaytarmaq lazımdır hələ. Yaxşı, da istəmirsən, sənə deyim. Özüm bilə. Gördüm, Rəşid əsəbi çıxdım. Nə olub, Alfa? Heç nə, bu bir belə problemin içində deyir, gəl gedək dincələk bir yerdə ikimiz. Sən də yenə yox dedin, ha? Hə? Alfa, bax, bununla neçənci dəfədir Rəşid sənə təklif eləyir ki, gəl gedək dincələk. Sən hər dəfə belə mızmızalıq eləyirsən. Yox, heç nəyə fikirləşməyir. Sən də fikirləşmə. Bir dəfə də Rəşidlə özünü fikirləş. Ofam, ərvi özündən soyutma. Bəhram çox ağlı, çox savadlı, çox mədəni oğlandı, çox. Bir neçə dil bilir, bu yaşda şirkət işlədir. Məncə hər bir ana belə oğlunla yalnız fəxrləyir. Zəminə xanım, sizdən bir şey xahiş eləyəcəm. Olar ki, mənim 2 aylıq maaşımı birdən verəsiz, anama verəcəm. Nə olmur, əlbəttə ki, olar bu sənin haqqında.
Bu ne demekti ha? Bu ne evdi böyle? Kulluqçu oturur süfrənin başında. Aki, ülkərin əmsi arvadıdır da qonaq gəlib bizə. Gün ortaya can universitetdədir oxumağında. Gün ortadan da sonra qohum əqrəbası yığışıb tökülüb bu qapıya. Biri gəlir, biri gedir, biri gəlir, biri gedir. Tapdım. Ora ev deyil ki. Ora karvan saradır. Mən gedim. Ay, Günah xanım düz deyir, siz Akifə fikir verməyin, işdən gəlir biləsiniz, əsəbi də olur belə şeylər. Amma heç narahat olmayın, mən Ülkərə göz bəbəyim kimi baxıram. Bilirəm, Zəminə xanım, bilirəm. Siz Ülkəri qızınız qədər çox istəyirsiniz. Mənə öz qızı kimi baxır. Zəminə xanım, siz niyə mənim anamı əmmə arvadı kimi təqdim elədiniz? Sən o vaxt evdən qaçanda... Mən nəsə ağzından çıxdı, birdən dedim ki, yetimdə heç kəsi yoxdur. Belə şeylərə fikir vermə, qızım. Səminə xanım yoldaşının xasiyyətini bilir, ona görə belə deyib. Fikir vermə, qızım. Sən keç mətbəxə, mən anana kartdan pul çıxardım, verim gələrəm. Yaxşı, bitirəm. Əcili görüşməliyik. Bayaqdan dediklərini fikirləşirəm. Niyə? Məncə də sən haqlısan. İlkinin məni qısqanmamağı şübhəlidir. Bəs nə? Şübhələri araşdırmalısan. Mən də onu demək istəyirəm də. Sən yoxlamaq deyirdin, hə? İlkin necə yoxluyum? Biz bura niyə gəlmişik? Bura? Bura gözəllik salonu. Sənin gözəllik salonu. Sofiyyə, mənim xoşbəxtliyim gəldi. Ağıllı, namuslu olmadıqca xoşbəxtliyim demək, xoşbəxtəm demək qeyri-mümkündür, Nəsimi. Məndə o dediklərinin hamısı var. O sənə elə gəlir. Mən sənə boşuşmuyam. Elə adamlar var ki, eynəyi taxırlar burnunun ucuna, amma eynəyi görmürlər. Bax, sən də o adamlardansan ki, xoşbəxtlik sənin burnunun ucundadır, amma sən onu ətrafda axtarırsan. Safara, mən sənə başa düşmürəm. Başa düşmürsən? Apar bu üzüyü, səni xoşbəxt edə biləcək o rəqqar sənin barmağına tax. Mən ondan hər şeyi gözləyirəm. Bir dəfə cəhd eləyibsə, bir də eləyəcək. Məncə də Təhməzin ağzına yummaq lazımdır. Yoxsa hər şey Ülkərə danışacaq. O pulları uğurlayan əlləri qurusun. Rahat oturmuşduq da. Günlər, o pulları mənə uğratdırmışam.
inana bilmirəm. Sən buradasın. Özdə şantaja görə gəlməmişəm. Öz xoşumdan gəlmişəm. Səbəb? Səbəb sənsən. Sənin sevgin. Gülər üzün. Sənin yanında çox rahat olurum. Təqdimatında ilin son möhtəşəm tək çənə adlı stand-up şousuna tələsin. Biletləri şəhərin kassalarından, onlayn olaraq isə iTicket saytından əldə edə bilərsiniz. Bu məlik hansı məlikdir? Bizim əskər Hüseyin oldu. Bəli, canamayın. Möhkəm ol əskər, sevdiyin qızı başqasına verirlər. Məlikin sevgilisi budur da, ha? Hadi səsifi çıxartma, indi səni qaçırdacaq. Arvat paltarı giyinirsən, girirsən bulanın arasına. Gələyim mənsə elə məş keçəm ki, ərin də ruhu şad olsun. Bəs sizdə kişi var? Ağzımın qaşığını ver! Sən ora soyuzlana mənim qızlarına demirsən. Ala mən keysindən anadan olan adamım, ala! Mən bu dünyaya gələndə birinci bıçaq dönmüşəm, sonra anamı. Yox, yaxşı. Elə görməzsiz deyil, ağa. Bax, üstün oyun. Ağa, o nə də aparırsın? Get. Ala, əllə danışmalı mənə. Ala, deyirəm, davay getdi ye. Ay, sağ ol, əlisiz. Ay, tanı qaçırdım, ay, tanı qaçırdım. Ay, ten! Ay, ten! Bu kız tezə kişi sürür maşını, sür görməsin bizi. Siparişimiz qanamadan qanam. Kimisiniz onunla kimitən qanam. Üzümüzü günahlayırıq, kız qaçırdım. Hara deysən dey, bir de o bentliyə deymə. Şükür, şükür, şükür. Az getdi yetimgesinə dəydi. Min şükür, min şükür. Antəni qaçırtmışıq. Haradadır? Qızı qaçırtmışsınız heçə onsa deyin kisədən çıxardaq da. Lıtıq, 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 lıtıq. Qız qaçırtma 3 20 dekabrdan kino teatrlarda. Sən nə edirsən ala? Yəni dilinə